Döyüşə dəvət olunur. 77 kiloqram çəki dərəcəsində. Orxan Məmmədov! bir yaşlı, 1 metr 77 santimetr boylu, 2 profesional döyüşdə bir qalibiyyəti, bir məqlubiyyəti olan TT döyüş klubunun təmsilcisi, qırmızı küncün sahibi Orxan Məmmədov və onun rəqibi 28 yaşlı, 1 metr 78 santimetr boylu, bir profesional döyüşdə bir qalibiyyəti olan Ali Fighter Sumqayıt döyüş klubunun təmsilcisi, göy küncün sahibi Kamil Əzizov. Come on, open it!
Güldürme bir daha sen de güldürme kardeşim.